Qazax rayon Aşağı Salahlı kəndində vətəndaşa məxsus fərdi ümumi sahəsi 400 kvadrat metr olan bir mərtəbəli yaşayış evi və evə bitişik olan 40 kvadrat metrdə mağaza, 20 kvadrat metrdə hamam otağı və 40 kvadrat metr yardımçı tikili yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Qazax rayon yanğından mühafizə hissəsinin 3 yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub və alov ram edilib. Nəticədə ev və ətrafda olan digər yardımçı tikililər və qonşuluqda olan evlər və digər tikililər yanğından mühafizə edilib. Yanğın zamanı həmin ünvanda təmir işləri görən 52 yaşlı Hikmət Mustafayev müxtəlif yanıq xəsarətləri alıb. Daha bir nəfər 16 yaşlı İsmail Hacıyev isə ayağından kəsici dəmir parçasının batması nəticəsində xəsarət alıb. Hər ikisi xəstəxanaya aparılıb.